etrafını bir daha izah edebilirsiniz. Yani bilirsiniz hanım, yani siz hanımla kalacaksınız işte. Yok, hanımla kalacağım. Yani ben dedim de açık danışın, beyan da üzülürse. Aha. Yani yine kalacak hanımla, yani kirayetiyle de. Yani istedim münasibetim olsun da, yani bilirsiniz ben necə. Yani siz bizlə qalasınız, yoxsa arada bir gəlib gedəsiniz? Aradan bir gəlib gedəcəm, aradan bir gəlib gedəcəm, ayda 5-6 dəfə belə. Amma isə yani ki, qiymətdə də yani qiyməti yani başqa olacaqdır, yani qiyməti aşağı olacaq. Yani prosta ki, o həmin o kirayətinin sizə münasibətim olsun da, yani belə deyim, yani bilirsən nəyə nəzərdə tutam. Evlənmək istəyirsiniz? Yox, evlənmək yox, yani düz başa düşməzdir, yani münasibətdə yani necə deyim, bir sevici yaxdı, bir yaxınlıq yanı mənada. Bəs adınız nədir? Adınız nədir? Mənim adım Ruslan. Ruslan. Pulsuz verəsiz evi? Yox, yani dedim de yani 200 manat olacaq belə. Aha. İzaf şey olsa yani aramızda yani yaxın şey olsa yani da daha istin yoxsa əlbəttə ki yani o pulsuz yani sonra ikimiz biz başa qala bilərik ondan yaxşı belə pulsuz. Hı-hı. Ev hansı tərəfdədir? Ev, mən kristal bizdə. Şəklinizi ata bilərsiniz, baxın. Tamam, yaxşı. Onu siz atın, mən də atın. Yaxşı, birinci siz atın, sonra mən atacağım. Hələ ikimizin də şəklini ataram, görün hansınızı bəyənirsiniz.